Kriminal Az saytının baş redaktoru Anar Məmmədovdan sonra daha bir baş redaktor hakim qarşısına çıxarılıb. Bakı Ağır Cinayətlər Məhkəməsində basta.info.com saytının baş redaktoru Müsavat Partiyasının mətbuat xidmətinin rəhbəri Mustafa Hacıbəylinin cinayət işi üzrə məhkəmə iclası baş tutub. Hakim Səbuhi Hüseynovun sədrliyi ilə keçirilən məhkəmədə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Daha sonra Mustafa Hacıbəylinin vəkili Osman Kazımov vəsadət qaldırıb. O, cinayət işinə xitam verilməsini istəyib, vəsadət təmin edilməyib. Məhkəmənin baxış iclası yanvarın 22-sinə təyin edilib. Məhkəmədə nə baş verdi? Məhkəmədə bu cinayət işinin əsassız olması, sifarişli olması barədə və xətm olunması zərurəti barədə vəsatətlər verildi. İstər Mustafa Hacılının çıxışında, istərsə də vəkilin çıxışında kifayət qədər ciddi şəkildə əsaslandırıldı ki, bu cinayət işi sifarişli bir cinayət işidir. Heç bir cinayət tərkibi, cinayət əsası yoxdur. O məqalələr əvvəla basta.info.com saytının müəllif məqalələri deyil. Eyni zamanda bu məqalələrin özündə hər hansı bir çağırış, çevrilişə çağırış və digər bu tipli fikirlər yoxdur və hətta prokurorun orada təqdim etdiyi ittiham aktında da bu məsələlər barədə hər hansı bir sübutlar təqdim olunmuyub. Bununla belə hakim cinayət işini davam etdirmək barədə deməli qərar qəbul etdi, vəsatətləri gözlənildiyi kimi rədd etdi. Yanvar ayının 22-sində səhər saat 9:30-da məhkəmə prosesi başlayacaq. Məhkəmə ilə bağlı fikriniz? Məhkəmə ilə bağlı fikrimiz ondan ibarətdir ki, Mustafa Hacılının məhkəmə prosesində hal-hazırdakı proses məhkəmənin hazırlıq iclası idi və hazırlıq iclası belə desək tanışlıq iclası idi. Məhkəmə hakimlərinin təqdimatı, dövlət ittihamını müdafiə edən prokurorun təqdimatı, tərəflərin vəsadətləri var idisə vəsadətlərin verilməsi, irəli sürülməsi idi. Biz məhkəmə prosesində həm Mustafa Hacılı tərəfindən, həm də mənim tərəfimdən vəsadət verildi cinayət işinin icraatına xitam verilməsi ilə əlaqədar. Çünki cinayət işi materiallarında Mustafa Hacılının təqsirini sübut edəcək sübut növləri yoxdur. Yəni, ittiham tərəfi ittihamı sadəcə söz üzərində qurub. Konkret şahid ifadələrinə, ittihamın nədə özünü əks etdirməsində ifadə olunması belə hallar yoxdur. Ona görə də bizim tərəfimizdən vəsadət verildi cinayət işinin. Ümumiyyətliklə cinayət hadisəsinin olmaması ilə əlaqədar. Bilirsiniz ki, Mustafa Hacılıya verilən ittiham onun basta.info.com saytında Turan informasiya saytında 70 məqalənin təkrar dərci ilə əlaqədardır. İstintaq orqanı da belə hesab edir ki, güya həmin məqalə cinayət xarakterli olub, dövlət çevrilişinə cəhd, Azərbaycan Respublikasının konstitusiyon quruluşunun dəyişikliyinə cəhd belə ittiham verilib və eyni zamanda vəzifə cinayəti ilə 309-cu maddə ilə ittiham irəli sürülüb, 313-cü maddə ilə ittiham irəli sürülüb vəzifə saxtakarlığı ilə. Yəni bu halların heç biri həm səlahiyyət həddini aşma, həm vəzifə saxtakarlığı, heç biri cinayətçi materiallarında konkret sübut növü ilə öz əksini tapmayıbdır. Bundan əlaqədar biz məhkəmə prosesi başlayarkən cinayət prosesal qanunvericiliyin tələblərinə uyğun olaraq ittiham tərəfindən sübutlar siyahısının verilməsini xahiş etdik. Çünki cinayət prosesal qanunvericiliyi məhkəmənin hazırlıq iclasında sübutlar siyahısının tərəfə verilməsini müəyyən etmişdir. Və konkret olaraq bildirdik ki, sübutlar siyahısında bizə təqdim olunsun və həmin sübutlar siyahısında maddələr üzrə ki, hansı sübut, hansı maddədə nəzərdə tutulan ittihamı sübuta yetirir. Belə bir sübutlar siyahısı bizə təqdim olunsun. Hörmətli dövlət ittihamçısı da bildirdi ki, elə onlar hesab edirlər ki, ittiham aktı sübutlar siyahısıdır. Ona görə də sübutlar siyahısı vermirlər. Bu konkretdir. Yəni artıq cinayət prosesal qanunvericiliyin tələbləri kobud surətdə pozuldu. İlkin mərhələdən, birinci mərhələdən pozuldu. Qanunda nəzərdə tutulan hüquqlarımız məhdudlaşdırıldı. Yəni biz bilmək istəyirik ki, hansı sübut, hansı maddədə nəzərdə tutulan ittihamı təsdiq edir. Amma belə bir hal təqdim olunmadı və məhkəmə də açıq bildirdi ki, prokurorluq belə bir sübut siyahısı təqdim etmir. Bu məhkəmə iclas protokoluna da yazıldı. Digər məsələ vəsadətlə bağlı idi. Biz bildirmişdik ki, həmin məqalələr cinayət xarakterli deyil. Eyni zamanda Turan İnformasiya Agentliyində dərc edilmiş məqalə hələ məsuliyyət məsələsi həll olunmadığı halda təkrar dərc edən şəxsə ittiham irəli sürmək absurddur. Həmin məqalələrin özünü biz cinayət xarakterli hesab etmirik. Mən hesab edirəm ki, həmin məqalələr kifayət qədər tərbiyəvi əhəmiyyətə malikdir
və dövlətimizin maraqlarına uyğundur həmin məqalələr. Nəinki Mustafa Hacıliyə qarşı ittiham irəli sürülməsində. Digər ittiham veriblər ki, güya Mustafa Hacılı iki nəfər şəxsin inzibati qaydada məsuliyyətə alınması ilə əlaqədar yalan məlumat yayıb. Həmin şəxslər Azərbaycan Xalq Səhifəsi Partiyasının üzvləridir. Barələrində məhkəmə qərarları var, inzibati həbs var. Həmin qərarlardan şəxslər şikayət veriblər Apellyasiya Məhkəməsinə və bizdə olan məlumata görə hətta Avropa Məhkəməsinə müraciət ediblər. Yəni, belə bir absurd məsələ çıxır ortaya. Yəni, bunlar yalandırsa, onda məhkəmə belə çıxır ki, o məhkəmələrin qərarları saxtaymış. Mustafa Hacılının yazdığı məqalədə göstərildiyi iki nəfər şəxsin həbsi. Ya ittiham, bilirsiniz necədir, prokurorluğun ittiham haqqında irəli sürdüyü halla məhkəmənin inzibati həbs barədə qərar bir-birinə ziddiyyət təşkil edir. Belə çıxır ki, həmin məhkəmə qərarları saxtaymış. Məzmun, mahiyyət bundan ibarətdir. Təəssüf ki, məhkəmə heç bir əsas göstərmədən vəsadəti təmin etmədi və qəribə bir münasibət bildirdilər ki, həmin məsələlərə indiki mərhələdə baxılmadığına görə vəsadət təmin olunmamalıdır. Amma əslində belə bir qərar verməli idilər ki, hazırki mərhələdə baxılmadığı üçün vəsadət baxılmamış saxlanılsın. Yəni, necə yəni vəsadət təmin olunmur? Hazırki mərhələdə baxılmırsa, onda vəsadət baxılmamış saxlanılmalıdır, o biri mərhələyə saxlanılmalıdır. Məhkəmənin qərarı bundan ibarət oldu. Hörmətli dövlət ittihamçısı da vəsadətə münasibət bildirərkən biz 7-8 səhifə vəsadət yazmışıq, konkret hallar göstərmişik, cinayət tərkibinin əlamətlərini yazmışıq, sübutlara istinad etmişik. Hörmətli dövlət ittihamçımız da durur, deyir ki, sübuta yetirilir ki, cinayət törədilir. Yəni, biz hələ mühakimə icraatına alışmamışıq və alışmaq istəmirik. Yəni, mən qarşılıqlı tərəfi, çəkişmə tərəfi, müdafiə tərəfi. Müdafiə tərəfi vəsadət verirsə və konkret sübutlara istinad edirsə, əks tərəf, ittiham tərəfi həmin sübutları təkzib etməyə borçludur. Deməlidir ki, sizin vəsadətdə göstərdiyiniz filan hal, filan sübutla öz təkzibini tapır, ona görə də iş vəsadətiniz təmin olunmamalıdır. Amma Azərbaycan praktikası belədir. Yəni, biz Azərbaycanda məhkəmə mədəniyyətinə hələ nail ola bilməmişik. Nəinki o qanunçuluğa əməl olunmasına. Vəziyyət bu yerdədir. Bərbat bir vəziyyət yaranır. Siyasi sifarişlə qurulan bir məhkəmədir. Məqsəd söz azadlığını boğmaqdır. Bu, əslində, Mustafa Hacılıya qarşı məhkəmə deyil. Bu, Azərbaycanda söz azadlığına qarşı bir məhkəmə qurulur. Bu məhkəmə həm yerli ictimaiyyətin, həm beynəlxalq ictimaiyyətin diqqət mərkəzindədir. Bugün Amerika səfirliyinin nümayəndələri də məhkəmə prosesində iştirak edirdilər. Və burada qanuni, ədalətli qərar çıxmasa, bu Azərbaycana qarşı böyük bir zərbə olacaq. Çünki beynəlxalq aləmdə Azərbaycanda söz azadlığının olmadığı ölkə kimi bir daha sübuta yetəcək. Qeyd edək ki, Mustafa Hacıbəyli Cinayət Məcəlləsinin 281.2 dövlət əleyhinə yönələn açıq çağırışlar, 309.2 vəzifə səlahiyyətlərini aşma və 313-cü vəzifə saxtakarlığı maddələri ilə ittiham olunur.